davranır. Havalar istiyatı Şimal bölgesine gelen turistlerin de sahil topanında. Hal-hazırda durduğumuz yer Nabran sahilleridir. Gördüğünüz gibi havanın kızmasından haklı olmayarak turistlerin sayı daha çoktur ve en esası yerli turistlerle beraber karşısındır. Artıq Nabrana gələnlərin sayı çoxalıb. Buradakı çimərliklər də yerli turistlərlə yanaşı əcnəbi qonaqlara da rast gəlmək mümkündür. Azərbaycana 1-ci Avropa oyunları üçün gələn turistlər vaxt tapıb burada da istirahat edirlər. What shall I say? Mən Azərbaycanı 1-ci Avropa oyunlarına tamaşa etməyə gəlmişəm. Azərbaycan çox gözəldir. Mən bura ilk dəfədir gəlirəm. 1-ci Avropa oyunları zamanı İsveçdə reklamını gördüm və öz ailəmlə, şəxsi avtomobilimlə buraya gəldim. Bütün ölkələri maşınımla gəzirəm. Ailəm də yanımda olur. That's my daughter Lou. Pozhabitsaga. Yes, we side in Baku. Mən həyat yoldaşımla Azərbaycana gəldim. Azərbaycan sözün əsr mənasında gözəldir. Bura mənə zövq verir. Biz Xəzərin sahillərindəyik. Dəniz çox gözəldir. Azərbaycanda keçirilən 1-ci Avropa oyunlarının açılışına gəlmişdi. İndi isə Azərbaycanın hər bir yerini gəzirik. Xarici turistlərlə yanaşı yerli turistlər də burada çoxluq təşkil edir. Böyüklərdən daha çox uşaqlar dənizin ləzzətini çıxarır. Dənizə gəlmişsən, su istidir, kimliyə gəlmişsən. Kimliyə gəlmişsən? Kim götürür səni? Ata. Ata. Çünki avalar istidir, hindi biz kimliyirik. Hamı uşaqlar bizim kimi gəlib, burada kimliyirlər. Biz çox əylənirik burada. Xoşuna gəlmiş. Bunun dənizi su istidi ona görə. Bu gözəl, soyuqda bu gözəl şey. Soyuqda gözəl. Hə. Su istidi. Çöldə soyuqda, hə? Hə. Adın nədir sənin? Jana. Janadır. Kimə bilirsən? Hə? Kim görür? İki saat bundan qabaq bəlkə də çox idi, yüksək idi cəmaat. İndicə bir balac seyrəkləşir. Amma isti olduğuna görə cəmaat üçün gəlir çimirdi. Dəniz suyu qızı? Bəli, qızdımdır. İndi maşallah qızgındır. Dənizdə çimmək olar da? Çimmək olar. Cəbir Məmmədov, Emin Kərmov, Nurlan Şahmirzəyev, Səsdəvi, Xaçmaz, Navran.